Dəyərli dostlar, xoş gördük sizləri. Bu günləri mən sizə Af Yaşayış Kompleksindən yuxarıda Uğur Market deyilən bir ərazidə iki otaqlı həyət evimizi, belə bir həyəti olan evimizi çəkib təqdim edirəm. Evin istilik sistemi kombi xəttlərinə təchiz olunub. Su işığı var, qazı var. İnşallah yəni qazın turbaları çəkilib, qazın çox çıxı da qoyulacaq. Bura mətbəx hissəsidir. Burada koridor sistemlidir. Bura sanitar qovşağıdır. Xırdalan şəhərində yerləşir. Hündür bir ərazidədir, nəmişlik olmayan yerdə. Divardan da görürsünüz qoşa daşla inşa olunub. Bura onun xudmani yataq otağıdır. Burada zal hissəsidir. Bax belə bir zal hissəsidir. Qiymət 38 min manata. 38 min manata bu evə sahib ola bilərsiniz. Az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün münasib bir qiymətdir. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım.